Salam uşaqlar. Bugün dərsliyimizin 34, 38, 44 və 45-ci səhifələrini yerinə yetirəcəyik. Gəlin suallarla tanış olaq. Azərbaycan dili fənnindən başlayırıq. Hansı bənddə hərəkət bildirən əks mənalı sözlər verib? Deməli, bizdən həm hərəkət bildirən söz istəyir, həm də əks mənalı. Hərəkət bildirən sözlər nədir? Feil. Nə etmək, nə olmaq suallarına cavab verir. Əks mənalı sözlər nədir? Antonimlər. Deməli, həm feil olmalıdır, həm də antonim olmalıdır. Az, çox, əks mənalıdır, amma say bildirir. Mərd, qorxaq, əks mənalıdır, amma əlamət bildirir. Yanır, sönür, əks mənalıdır və hərəkət bildirir. Yanır, nə edir? Yanır, sönür, nə edir? Sönür. Qaçır, yürür, feildir, amma əks mənalı deyil, yaxın mənalıdır. Qaçmağın o biri mənası yürürdür. Düzgün cavab C bəndi. Yanmaq, sönmək. Əlifba sırasına görə hansı şəklin adı daha əvvəl gəlir? Baş hərfləri yazaq. İlan, İ, telefon, T, alma, A, balıq, B. Və əlifbanın ilk hərfi nədir? A. Ona görə alma hamısından öndə gəlir. Cümlələrdən birində yaş sözü fərqli mənada işlənib. Deməli, uşaqlar, yaş sözü amonim sözdür. Yaş sözü amonimdir. İki mənası var. Məsəl üçün, bizim 10 yaşımız var, 15 yaşımız var. Yəni, yaşadığımız ömür. Yaşadığımız ömrün illərlə sayı bizim yaşımızdır. İkinci mənası isə sulu deməkdir. Məsələn, yaş paltar. Biri var quru paltar, biri var yaş paltar. O da sulu mənasını verir. Uşağın 6 yaşı var. İndi fərqli mənanı istəyir. Deməli, üçündə eyni mənadır, birində fərqli məna. Uşağın 6 yaşı var. Bu bizim ömrümüzdür. Bugün onun 20 yaşı tamam olur. Bu da ömürdür. Heç kim ona 40 yaş vermir. Bu da ömürdür. Yaş odunu yandıra bilmədilər. Aha, necə odunu? Yaş odunu. Burada onun sulu olmasını bildirir. Deməli, fərqli olan D-dir. Aşağıdakı şəkillərdən hansının adında yalnız qalın saytlar iştirak edib? İlk öncə qalın saytları yadımıza salaq. A, I, O, U. Köynək sözündə hansı saytlar var? Ö, Ə. Əlcək, Ə, Ə. Şərf, Ə. Corabda O və A. İndi hansında ancaq qalın oldu? C bəndi corab sözündə. Dostlarım mənimlədir, deməyin ki, yalqızam. Eşidin ay uşaqlar, qarqızam mən, qarqızam. Şeirində cəm şəkilçisi qəbul etmiş neçə söz var? Cəm şəkilçisi hansıdır uşaqlar? Lar, lər şəkilçisi. Düzdür? Və demişik ki, bu lar, lər şəkilçisi qrammatik şəkilçidir. Yəni söz dəyişən şəkilçidir. İndi tapaq. Dostlarım sözündə 1. Deməyin ki, yalqızam. Uşaqlar sözündə 2. Ay uşaqlar, qarqızam mən. Cəmsi 2 dənə yerdə lar şəkilçisi var. A bəndini götürdük. Davam edirik. Uyğunluğu müəyyən edin. Bizdən ad bildirən söz istəyir, yəni isim istəyir. Əşyanın adını bildirən əsas nitq hissəsinə isim deyilir. İsim, kim, nə, hara sualına cavab verir. Yəni, bizdən bu suallara cavab verən sözləri istəyir. Sərkərdə kim uyğundur? Canlı necə? Uyğun deyil. Mehriban necə? Uyğun deyil. Şir nə? Sürücü kim? Xalça nə? Bax, bu hamısı ad bildirən sözlərdir. Burada gözəl sözü var. Necə sualına cavab verir? Bu da uyğun deyil. Düzgün cavab C bəndi. Hecalara düzgün ayrılmamış sözü tapın. Qızıl gül. Doğrudur. Dəvədabanı. Qəşəng. Bu da doğrudur. Kəklik. Otu. Burada ki ikinci hecanın içində olmalıydı. Amma üçüncü hecayı verib. Deməli, yanlış budur. Neçə söz düz yazılıb? Səhvləri istəmir. Bizdən düz yazılanları istəyir. Düz yazılanları tapmalıyıq. Bağçada G olmalıdır. Səhifədə İ olmalıdır.
Palıd düzdür. Buruq G, stəkan düzdür. Çiçək düzdür. Deməli 3 düzgün sözümüz var və o da C bəndində verilib. Hansı sözdə Y hərfi olmalıdır? Radioda Y olmalı deyil. Zəifdə Y olmalı deyil. İtayətdə də Y olmalı deyil. Amma dəyirman sözünün tərkibində Y hərfi olmalıdır. Ona görə də C bəndini götürdük. Hansı şəklin adı lüğətdə ən sonunda gəlir? Ən sonunda gələn. Yenə cücə C, meymun M. Baş hərflərini yazmalıyıq həmişə. Pişik P, zürafə Z. Əlifba A-dan başlayır, Z-yə qədər davam edir. Deməli, əlifbanın son hərfi nədir? Z hərfidir. Burada da Z hərfi zebrda verilib. Azərbaycan dili bu qədər. Keçək riyaziyyata. Misalları həll etdikcə doğru cavabların üzərindən xətt çəkin ya da rəngləyin. Fərqi yoxdur. Xətt çəkmək sizdə necə rahatdırsa. Amma indi videonu burada saxlayırsınız. Vurma cədvəlini özünüz yerinə yetirirsiniz. Sonra mənimlə birgə yoxlayırıq. 8 vur 2, 16, 1 vur 7, 7. 3 vur 5, 15, 2 vur 6, 12, 6 vur 6, 36. 7 vur 7, 49, 5 vur 9, 45. Bunları elə 2-2 gedək. Deməli, 4 vur 9 eləyir 36. 36 vur 1. 1-i nəyə vursan ədədin özü olur. Ona görə elə buraya yazdıq 36. 1 vur 5, 5. 5 vur 3, 15. 2 vur 3, 6. 6 vur 7, 42. 1 vur 4, 4. 4 vur 3, 12. 3 vur 6, 18. 18'i 2'ye vururuq. 18'i 2'ye vururuq. 2'ye vurmağı indi başa salıram. 18'i 2'ye vurmaq 2 tane 18'i toplamaq da olur. 2'ni 8'e vururuq. 16, 6 yazdıq. 1 yadda. 2'ni 1'e vururuq. 2, 1 de yadda 3. Cavab edir 36. 2 vur 2. 4, 4 vur 2. 8. 1 vur 2. 2, 2 vur 4. 8. 4 vur 5. 20. 20 vur 0. 0 her şeyi sıfırlayır vuranda ve bölümde. Ona göre cevap oldu 0. 8 vur 1. 8. 8 vur 1. 8. 8 vur 1. 8. 8 vur 4. 32. 8 vur 1. 8. 8 vur 7. 56. 9 vur 0. 0. 0 vur 3. 0. Deməli o vurmada 0 varsa digərlərini vurmağa da dəyməz. Çünki 0 hamısını sıfırlayır. Son 4 dənəmiz. 9 vur 8. 72. 72 vur 0. 0. 2 vur 8. 16. 16 vur 2. Eləyir 32. Siz belə də vura bilərsiniz. 2'ni 2'ye vurursunuz. 4. 4'ü 8'e vurursunuz. 32. 1 vur 6. 6. 6 vur 6. 36. 7 vur 2. 14. 14 vur 1. 14. Deməli. Və tapdığımız cavabları aşağıdan bir-bir. Bu məsəl üçün 36 var. 0'ı yazmışıq. 14. 32. 32 harda düşalır? Aha, var. Bir-bir bunları bu qaydada yazdıqca silirsiniz. Həyat bilgisinə keçid alaq. Ailə kiçik nədir? Mağazadır, evdir, dövlətdir, məktəbdir. Ailə kiçik nədir? Sizcə burada düzgün cavab nə olacaq? Biz bunun həyat bilgisində keçmişik. Ailə kiçik dövlətdir. Hansı məlumat yanlışdır? Dövlətin özünə məxsus əlamətləri olur. Doğru. Ordumuz ərazimizin bütövlüyünü qoruyur. Doğru. Ölkəmizdə rəsmi sənədlər xarici dildə yazılır. Yanlış. Əgər bu bizim ölkəmizdirsə, bizim ana dilimiz Azərbaycan dilidirsə, niyə xarici dildə yazılsın? Ona görə bu yanlışdır. Milli pulu cırmaq, əzmək olmaz. Doğru. Bizdən yanlış istəyirdi. C bəndini götürdük. Bunlardan biri günəşlə bağlıdır. Günəş bizə istilik verir, işıq verir, həyat verir. Görə indi nədir? Uşaqların təhsil alması. Demək, bunlardan biri günəşlə bağlıdır. Günəşə aid olan.
Uşaqların təhsil alması günəşə aid deyil. Fəsillərin əmələ gəlməsi günəşə aiddir. Yeni binaların tikilməsi günəşə aid deyil. Suların donması heç aid deyil. Çünki günəş suyu dondurmur, tam tərsinə əridir. Ona görə düzgün cavab oldu B bəndi. Aşağıdakilərdən hansı intizamlı şagirdə aid deyil? Aid olmayanı istəyir, ha? Dərsin geçişinə mane olmur. Doğru. Yəni düzgün hərəkətdir. Heç vaxt narahatlıq yaratmır. Düzgün hərəkətdir. Sinfin təmizliyini qorumur. Yanlış hərəkətdir. Yoldaşlarına hörmətsizlik etmir. Düzgün hərəkətdir. Bizdən də aid olmayanı, yəni yanlış olanı istəyirdi. Buzun əriməsi nəyin təsiri ilə baş verir? Elə bundan öncəki sualda bunun açıqlamasını az da olsa verdik. Buz nəylə əriyə bilər? Yağışla, küləklə, günəşlə, buludla. Əlbəttə ki, günəşlə. Ailə üzvləri bir-birinə necə davranmalıdırlar? Yəni, düzgün davranış istəyir. Hirslə və acıqla, fikirlərini dinləməməklə, hörmətsizliklə, hörmət və nəvazişlə. Düzgün ailə formasında hörmət və nəvazişlə davranmaq lazımdır. Şəkildəki uşaq hansı hüquqdan istifadə edir? Gəlin övvəlcə uşağa baxaq. Uşağın qarşısındakı bu şəxs ağ xalatdadır. Deməli, müayinə olunmağa gəlib. Təhsil hüququdur, sağlamlıq, azad yaşamaq, istirahət. Əgər həkim qarşısındayıqsa, deməli, burada bizim sağlamlığımızdan söhbət gedir. Bitki mənşəli qidanı seçin. Deməli, biz qidanı ya heyvanlardan alarıq, ya da torpaqdan. Torpaqdan aldıqlarımız bitkidir. Heyvanlardan aldığımız heyvan mənşəlidir və bizdən bitki mənşəli istəyir. Süd heyvandan alırıq, əti heyvandan alırıq, balı da heyvandan, həşərat, yəni arı həşəratdır, o da heyvanlara aiddir. Torpaqdan aldığımız nədir? Üzüm. Deməli, üzüm bitki mənşəlidir. Yolu hardan keçmək lazımdır? Avtobus nişanı olan yerlərdən, dayanacaq işarəsi olan yerlərdən, hər yerdən, yerüstü və yeraltı keçid nişanı olan yerlərdən. Düzgün cavabı budur. Yerüstü və yeraltı keçid olan yerlərdən keçmək lazımdır və biz bunları oradan keçməliyik ki, həyatımızı riskə atmayaq. Sağlam olmaq üçün lazımdır. Vaxtında yatmaq, təmizliyə əməl etmək, qonşuya getməyin sağlamlığa heç bir aidiyyatı yoxdur. İdmanla məşğul olmaq, televizora baxmaq. Bunun da heç bir aidiyyatı yoxdur. Deməli, 3 ilə 5 aidiyyatı olmayanlardır. Bax, içində 3 ilə 5 olanları sildik. Yerdə nə qalır? 1, 2, 4. Vaxtında yatmaq, bəli. Təmizliyə əməl etmək, bəli. İdmanla məşğul olmaq, bəli. Həyat bilgisi dərsimizdə bu qədər. Keçək indi məntiqə. Hansı fərqlidir? Çərşənbə, şənbə, cümə, yanvar. Deməli, çərşənbə, şənbə, cümə bu həftənin günləridir. Yanvar isə ilin ayıdır. Deməli, fərqli olan budur. 11, 25, 36, 29, sual 9. Atdım, bunları demişəm. Ya atdım eləyirik, ya da qarşı-qarşıya. Əvvəlcə atdım yoxlayaq. 25 olub 36. 11 vahid artdı. 36 oldu 29. 7 vahid azaldı. 11 olub 25. 14 vahid artdı. Fikir verin. Bu artımda heç bir ardıcıllıq yoxdur. Deməli, bu atdım deyil. Qarşı-qarşıya baxacağıq. Deməli, 36 olub 9, 29 olub 11, 25 neçə olacaq? 36 yox, buna 3 ilə 6 kimi baxaq. 3 ilə 6-nı neynəsik 9 eləyər? Toplasaq. 3-ün üstünə 6, 9. 2-nin üstünə 9, 11. Onda 2-nin üstünə 5. Neçə eləyəcək? 7. Düzgün cavab D variantında götürdük. Növbəti ad hansı olmalıdır? Akşin Nigarla əvəzlənib. Nigar Ramiz, Ramiz Ziya və növbətin biz tapırıq. Deməli, son 2 hərflə gedirik. İn və onun əksi olaraq ni. Ar, ra. Deməli, son 2 hərfi tərsinədən oxuyuruq. İz, zi. Ya, onda burada olacaq ay. Ay ilə başlayan adımız
Aydın. Çoxunuzun artıq əzbər bildiyiniz məntiq. Tərəflərin sayı ilə gedirik. 4 üstəgəl 4 8 üstəgəl 3 11. 5 üstəgəl 4 9 9 üstəgəl 3 12. 6 üstəgəl 5 11 11-in də üstünə 4 gəlirik, eləyir 15. 5 olub 8, 8 sual olub, 14 sonra sual 14 olub, 14 7 olub. Ortadakini tapmaq üçün kənardakı əhədləri tapaq əvvəlcə məntiqi. 5 olub 8, 3 vahid artıb. 14 olub 17, 3 vahid artıb. Əgər məntiqimiz 3 vahid artmaqdırsa, onda burada da həmin məntiq getməlidir. Üstəgəl 3, üstəgəl 3. 8-in üstünə 3, 11, 11-in üstünə 3, 14. Düzgün alındı mı? Deməli, düzgün həll etdik. 6-cı sual. Yaxşılıq edəndə gözləmə. Yaxşılıq edəndə gözləmə. Pislik gözləmə, əvəz gözləmə, gül gözləmə, kitab gözləmə. Yaxşılıq edəndə kitab gözləmə. Bunun heç aidiyyatı yoxdur. Yaxşılıq edəndə gül, pislik. Bunları haradasa uşaqlar uyğunlaşdıra bilərik ki, məsələn, kiməsə yaxşılıq eləmişiksə, qarşılığında bizi məsəl üçün gül təqdim edə bilər və yaxud da kiməsə yaxşılıq eləmişiksə, biz ondan pislik görməməliyik. Amma atalar sözünə görə bunlar da deyil. Yaxşılıq edəndə əvəz gözləmə. Nə gül gözləmə, nə də yaxşılıqla elə pisliyi gözləmə. Sadəcə yaxşılığı elə. Belə bir atalar məsəli ilə də bunu tamamlayaq. Yaxşılıq et, at dəryaya, balıq bilməsə də xalıq bilər. Yəni, bəndə bilməsə də Allah sənin yaxşılığını görür. Cədvəl. İlk öncə bunu ayırırıq. B ilə C-ni A-nı istəyir bizdən. A-nı tapmaq üçün B-ni C-ni tapmalıyıq. Gəlin belə baxaq. 2 dənə C 18 olub. Onda C-lər neçədir? 9. Yəni hansı 2 ədədin cəmi 18 olur ya da 2 qatı? 9-un. 2 dənə B 14 olub. Onda B olur 7. Çünki 2 dənə 7 14 eləyir. İndi burada 7 ilə 9-u yazsaq, 7-nin üstünə 9 gəlirik. Eləyir neçə? 16. 2 dənə A 16 olub. Hansı ədədin 2 qatı 16-dır? 8-in. Deməli, A 8-dir. 8-ci sualımız. 7-nin üstünə neçə gəlsək 3 eləyir. Əgər biz 7-ni artırırıqsa, o 8 ya da 9 ola bilər. 3 olubsa, artıq o 3 yox, 13 kimi oxunur. Yəni, 7-nin üstünə neçə gəlsək 13 eləyir. 6. 7-nin üstünə 3. 7-nin üstünə 6, 13, 3 yazdıq. 1 yadda. 4-ün üstünə 1, 5, 1 də yadda. Baxın, 6. Hər iki tərəfdə ulduzlar 6 alındısa, deməli, məntiqimiz doğrudur. 8 olub 64, 6 olub 36, 5 olub 25, 9 neçə olacaq? Yenə də həmişə dediyim sözün üstünə gəlirəm. Məntiqi asan, tez, cəld yerinə yetirmək istəyirsinizsə, riyazi əməlləri əzbər bilməlisiniz. Və məsəl üçün 8 64 olub. 2 dənə 8 bir-birinə vurulanda neçə eləyir? 64. Yəni buna baxan kimi bilməlisiniz, əgər vurmamız güclüdürsə. 2 dənə 6 eləyir 36. 2 dənə 5 eləyir 25. Onda 2 dənə 9 neçə eləyəcək? 81. Buna ədədin kvadratı deyirlər. Ədədin kvadratı nə deməkdir? 2 dənə eyni ədədi bir-birinə vurmaq deməkdir. Düzgün cavabımız B bəndində verilmişdir. Və sonuncu sualımız 1, 2, 3, 4, 7, 8, 13, 14. Deyəcəksiniz ki, mənim hər altdakı bir vahid artıb. 1-in üstünə 1, 2, 3-ün üstünə 1, 4, 7-nin üstünə 1, 8, 13-ün üstünə 1, 14. Yaxşı, biz A-nı hardan təyin eləyik? Ona görə addım-addım getməliyik. 1 olub 3. Nə qədər artdı? 2. 3 oldu 7. Nə qədər artdı? 4. 7 oldu 13. Nə qədər artdı? 6. İndi baxın, 2, 4, 6, deməli burada olacaq neçə? 8. 13-ün üstünə 8 gələndə eləyir 21, 21-in üstünə də 1 eləyir 22. Deməli, biri 21-dir, biri 22-dir. Aşağıdakılar da eyni qaydadadır. Baxın, 2-nin üstünə 2, 4, 4-ün üstünə 4, 8, 8-in üstünə 6, 14, 6-nın üstünə 14-ün üstünə 8, 22.
İndi bizdə bunların, yəni 21 ilə 22-nin cəmini istəyir. 1-in üstünə 2, 3, 2-nin üstünə 2, 4. Cavab eləyir 43. Bugünkü dərsimiz bu qədər. Hər zaman deyirəm, demişəm, yenə də deyirəm, kimə hansı sual aydın olmasa, şərh bölməsində qeyd etsin.